Və həmçinin qardaş sual verir ki, İbn Teymiyyə rahimehullah kəlam haqqda kəlam Allahın zatı ilə qaim demək bidətdir deyir. Bunu necə anlamaq olar? Yəni Allah Subhanahu taala kəlam sifəti, Allah Subhanahu taala danışma sifəti bu sifətin zatı və ya feili sifətlər olması barəsində alimlərin açıqlamaları var. Yəni zatı sifətlər odur ki, Allahın zatı ilə özündə olan, yəni daim özünə bağlı olan sifətləridir. Amma feili sifətlər isə Allah Subhanahu Taala'nın feili sifətləridir. Necə? Yəni Allah Subhanahu Taala'nın istəməyi ilə baş verən sifətlərdir. Zatı sifətlərə misal Allah Subhanahu Taala'nın görməsi, eşitməsi, Allah Subhanahu Taala'nın əli və həmçinin digər sifətlər. Və feili sifətlər isə Allah Subhanahu Taala'nın ruzi verməsi, qullarına rəhmət etməsi və həmçinin feili sifətlərindən Allah Subhanahu Taala'nın danışması. Bu da həmçinin feili sifətlərindəndir. Və Şeyx Hüseyn Teymur Rahimullah qardaşın zikr etdiyi burada deyir ki, demək ki, kəlam, Allah Subhanahu Taala'nın kəlam sifəti zatı sifətlərdəndir. Deyir ki, bu bidətdir. Çünki kəlam feili sifətlərdəndir. Və bəzi sələflərdən deyən olubdur ki, həmçinin ikisi də cəm olur kəlam sifətində. Sələflərdən bəziləri deyiblər ki, kəlam sifətində ikisi də cəm olur. Yəni ikisinə də daxildir. Zatı sifətlərə də, feili sifətlərə də. Və bəziləri deyiblər ki, yox, feili sifətlərə daxildir. Yəni ümumən sələfdə bu barədə ixtilaf var. Amma əsas odur ki, Əhlüsünnə və Cəmaə Allah Subhanahu taala bu sifətlərinə iman gətirir. Və feili sifəti zatı sifətdən ayıran şey nədir? İstəmək. Yəni bu Allahın istəyi ilə baş verir. Allah istədiyi zaman istədiyi kimsə ilə danışır. Aydındır? Amma Mu'təzililər bunu demirlər. Mu'təzililər deyirlər ki, yox, Allah Subhanahu taala bir dəfə danışıb Musa ilə Musa ondan sonra danışmayıb. Ondan qabaq da danışmırdı, ondan sonra da danışmayacaq. Yəni bu cür bidət etiqadları var. Amma Əhlüsünnə və Cəmaə deyir ki, Allah Subhanahu taala'nın kəlam sifəti var və bu həqiqi sifətdir və Allah Subhanahu taala əzəldən də danışırdı və əbədi də danışan sifətidir. Və əbədi də danışan sifətidir. Yəni Musanı danışdırmamışdan öncə də Allah Subhanahu taala danışırdı. Və istədiyi zamandakı istədiyi kimsəni danışdırır. Budur. Onlar deyirlər ki, Allahı cənnətin içində görəcəyik deyənlərə Maturidilər kafir deyirlər. Yəni Allah cənnətin içinə girəcək, orada görünəcək. Buna küfür deyirlər. Bu doğrudurmu? Bilmirəm vallahi. Bunu bilmirəm Maturidilərin bu cür dediyini. Biz də deyirikmi Allah cənnətə xulul içinə girmədən görünəcək. Yəni cənnətdə görünməsi varid olubdur. Aydındır? Amma ki, yəni bu cür şeylər fikirləşmək ki, Allah Subhanahu taala cənnətin içinə mi girəcək? Yəni cənnət onu əhatə edəcəkmi? Bunlar müstəhil şeylərdir. Allah Subhanahu taalanı heç bir şey əhatə eləmir. Qaldı ki cənnət. Aydındır? Allah Subhanahu taalanı heç bir şey əhatə eləmir. Allah Subhanahu taala hər şeydən ucadır, hər şeydən böyükdür. Allah Subhanahu taaladır ki hər şeyi əhatə edən. Hər şey Allahı və yaxud da ki hansısa bir şey Allahı əhatə eləmir. Həşə, Allah Subhanahu taala bu sifətlərdən uzaqdır. Aydındır? Və yenə dediyim kimi, yəni bu ad və sifətlərdə salamat qalmağın yolu nədir? Naslarda nə cür varid olub ona iman gətirirsən. Naslarda varid olub ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, Rəbbinizi görəcəksiniz, Rəbbinizi cənnətdə görəcəksiniz. Bu cür naslar və buna iman gətirirsən. Amma ki, yəni Allah Subhanahu taala cənnətin içindəmi olacaq? Harda görəcək və yaxud da ki nə məsafədən görəcək bunları tərk eləmək daha yaxşıdır. Hətta yəni ki ilk bünövrəni ixtilaflar və yaxud da ki bidəət firqələrin rəddiyələri üzərində qurmayın. İlk öncə Əhlüsünnə və Cəmaənin etiqadı üzərində qur. Əhlüsünnə və Cəmaə adı və sifətlərdə nə cür etiqad edir? Bunun üzərində qur etiqadını, ondan sonra hansısa şübhə sənə gəldikdə artıq sən biləsən ki
Yəni bu söz Əhlüsünnə və Cəmanın etiqadı deyil. Allahu aləm.